Allah-ı Rəhim və bihə nəstəin və o xeyr nəsir və muin. Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Zikr ehlindən sonuşun verilişində hamınızı xoş gördük. Bildiyiniz kimi artıq biz ikinci verilişdir bu mövzuda sizinlə birgəyik və möhtəram ustad və tələbələrin həmkarlığı ilə dəstəyi ilə və müzakirəsi ilə bir sıra fiqhi mövzuları sizinlə paylaşırıq. Ötən verlişdə biz təqlid barədə söhbət etdik, təqlidin mənasını açıqladıq və bu barədə olan bir sıra şübhələrə və iradlara çalışdıq cavab verək və verlişimizdə olan qonaqlarımız və dostlarımızın Ustad və tələbələrin köməyi ilə bir sıra mətləbləri sizə çatdırdıq. Məlum oldu ki, təqlid əsasən əməli məsələlərə aiddir, fikhi məsələlərə məxsusdur və etiqadi və qeyri-fikhi məsələlərə təqlid aid edilmir. Biz bugünkü verilişimizdə istəyirik bir daha bu məsələyə təəkid edərək bu mövzunun üzərində dayanaq ki ümumiyyətlə qeyri-fiqhi məsələlərdə təqlid məfhumunun yeri varmı biz edə bilərik tövhiddə imamətdə nobuvvətdə yaxud bu məsələlərin təfərruatında və ya qeyri-üsuli din sayılan etiqad və inanclarda da müctəhidin göstərişinə əməl edək məhzımız budur. İnşallah dostların köməyi ilə müzakirə olunacaq. Mən salamlayıram dostları, xoş gəldiniz hamınızı. Təşəkkür edirəm bu verilişə zəhmət çəkib mübariz qədəmlərinizi qoymusunuz. İnşallah biz də sizin hüjurunuzdan istifadə edəcək və şübhəsiz tamaşaçılar üçün də bu verilişimiz qənaət bəxş olacaq. Mən keçənki verilişdən bir qədər fərqli olaraq istəyirəm dostların daha da çox bu verilişdə dinləyək bir sualla istəyirəm dostlara müraciət edəm ki, ümumiyyətlə bəzən deyirlər ki, təqlid heç peyğəmbərin vaxtında yox idi. Ola bilsin ki, təqlid bit et says. Gəlin siz 13-cü, -14 14-cü əsrdə təqlid məsələsini qoyumsuz ortıya halbu ki, deyir ki, dində olmayan şeyi sonradan dinə daxil etmək özü bidətdir. Bu özü bir sualdır. Mən sualla əzizlərə müraciət edirəm və həmçinin istəyirəm bunun bir cavabını da verəm. Əgər bu cavabın cavabı varsa, siz buyurarsınız inşallah dostlar, buyurur. Mümkündür bir nəfər desin ki, xeyr, elə peyğəmbərin öz vaxtında da təqrüd var idi. Əgər peyğəmbər bir məsələni deyirdisə ümmətə, ümmətə vacib idi, ona itaat etsin. Bu ola bilərmi ki bu bit at şübhəsinin cavab olsun? Ya yox, dostlardan bu suala cavab vermək istəyən varsa buyursun. İnşallah ehtiyac olsa mən də kamilləşdirərəm məsələni. Auzubillahi minəşeytanirracim. Bismillahir-rahmanir-rahim. Əvvəlcə biz də sizi salamlayırıq, hörmətli ustad. Aleykum salam. Hətinisiz bunun cavabını bundan qabaqçı verilişdə özünüz təqribən zöv vermişdiniz. Ə, təqlid ə, nə üçün bidətdir? Bu bəlkə də ə, bizə nasihətləsə ilə çatmışdı Quranda. Necə ki ə, buyurur ki, sizdən bir ittə insanlar getsinlər, dini öyränsinlər və qayıtsınlar. Qaytdıqları zaman öz qovmunu qorxutsunlar. Əhsan, əhsan. Yəni bu ə, öz qovmunu qorxutsunlar, qorxutmaq. Yəni buna xatir qorxutsunlar ki, onlar onların qorxutduqları o şeydən təqlid etəsinlər. Yəni axı təqliddir. Məl, məl. Təqlid bəs am nəsrətdən bizdə sabit olmuş bir məsələdir və həmininin rivayətlərdə buna təkid olunubdur bəli mənim hətta o alimlər çə özlərini qoruyurlar yəni öz səhavalarını saxlayırlar mən kanemninə suqaha hafidən dediyini də mən bəli təqlid etsinlər və nəinki bu məsələ bir dəət məsələsidir, bəlkə bu məsələyə bizim nəssimiz və rivayətimiz var idi və həminin əqlin də bizə göstərdici budur ki, məsələn insan heyranlıqda qalmamalı olsun. Məsələn hal-hazırda biz bilirik ki, bizim boynumuzda təkliflər var. Yəni icmamız birincə Allah tərəfindən bizə təklif var. Təklifin öhdəsindən gəlmək üçün biz ya ictihad etməliyik hal-hazırda ki, yəni ya təqlid etməliyik ya yəni müjtəhidlərə zamanımızda da. ya təqlid etməli, təqlid. Yəni çünki biz bilirik ki, ictihad da bu cəhətdən ümmətin hamısı ictihad edə bilməz. Yəni bütün insanlar mütəxəssis ola bilməzlər bu məsələdə ki, ictihad etsinlər və öz vəsifələrinə əməl etsinlər. Bu yüzdən Allah təbarək və təal biz üçün həmsinin başqa bir yol qoymuşdur ki, dində sizə hərəs yoxdur və bu məsələdə əklinin göstəricisi bizə budur ki, təqlid etməyə caizdir. Əhsan, təşəkkür. Əlavə kimins əlavəsi var? Bismillahirrahmanirrahim. Məndə hər kəsə öz növbəmdə salamlayıram. E, bu sual və cavabın əsasında bir sual soruşmaq istəyirəm. Keçən verilişdə də bu məsələyə işarət etdiniz. E, təqlid etməyin əqli dəlillərindən də biri qeyd etdiniz ki, mütəxəssis olmayanın mütəxəssisə müraciətidir. Bu tam qəbul olunan bir məsələdir. Üftə də biz bunu görürük. Ancaq ürfdə olan müraciətlərdə biz başqa bir şeyin şahidi oluruq ki, bir e, mütəxəssisə müraciət ediyəndən sonra onun nəzərinə amal e, etmək bizə vacib olur. Məsələn buna çoxsaylı misallar çəkmək olar. Bir bariz nümunəsi həkimə müraciətdir. Biz həkimlərə müraciət ediyəndən sonra biz öz ağlımızla o onların nəzərlərini müşahidə edirik və ondan sonra özümüz istəsək əməl edirik də məsələ əməl etmək bizə vacib olmur. Və bundan daha üstün məsələ bundan ibarətdir ki, etiqadi məsələlərdə biz hətta e, baxmayaraq ki, biz bu sahənin mütəxəssislərinə müraciət edirik, ancaq Bu e'tiqadi məsələlər fiqhi məsələlərdən də önəmli olduğunu nəzərə alaraq buna baxmayaraq yenə də bizə vacib olmur onun sözünü qəbul eləyək. Amma fiqdə biz mütləq bunu qəbul etməliyik. Bunun istəyirdim, eee, rəvai dəlillərindən əlavə əqli dəlili bunun nədən ibarətdir ki, biz bu müraciətdən əlavə vacib həm də əməl etməyimiz vacibdir və sözümü və bu şübhanə kimi məsələ ilə istirəm möhkəmlədəm. Bunu nəzərə alsaq ki, təqlid ümumiyyətsə Quranda bəzi yerlərdə məzəmmət olunubdur. Təqlid bu bir tərəfdən, digər tərəfdən də biz müftülərin və mütəxəssislərin nəzərlərini görəndə baxırıq ki, bunlar bir-birindən fərqlidirlər. Belə olan halda daha yaxşı deyilmi bu nəzərlərin də içində biz ağıla daha uyğun olanı seçək və onu və əməl eləyək. Çox gözəl və maraqlı sualdır və haqqı budur ki inşallah ə haqqını əda edək. Amma üç sual oldu mənə deyilirəm. Bir dənə sual olmadı burada. Bir-bir cavablandırıram bunu. Əgər dostlar qanı olmasalar, öz iradələrin deyirlər və yenə cavaba ehtiyac olsa, əlavə cavab buyurarlar. Musa müəllimin sözündən, yəni sualı bundan ibarətdir ki, biz Siratul Üqəla bəhsini qabağa çəkmişdik. Yəni bu bildiyiniz kimi, artıq dostlar bunu bilirlər. Mən ümumi tamaşaçılara demək istəyirəm, baxmayaraq ki bizim adətən bu verilişin tamaşaçıları bir qədər dini biliyə də sahib olmalıdırlar ki, bizim verilişlə uyğunlaşa bilsinlər. Siratul Üqəla deyilən bir argument var şəriətdə yeni əgər məntaqəsindən, milliyyətindən aslı olmayaq hər hansı bir şeyin tərəfinə aqillər gedirsə, əməl edirsə, bütün zamanlarda və bütün insanlar adətən bu işi görürlərsə. Belə ki, hətta bu iş bir aqil insanlar olaraq peyğəmbərin vaxtında da peyğəmbər və məsumun gözünün önündə bu iş edilibdirsə, əgər Peygamber ya Ahl-e Beyt alayhimussalatü vesselam burada şəri bir məni görsəydi mütləq onu deməli idi. Əgər demirsə buna nəyə varıdır? Razlığı varıdır. Yaxşı. Bu siratul uqələdər. Əgər biz məsəl üçün mən bir misal deyim. Riba məsələsi İslam dinində, yəni siruqələdər riba məsələsidir. Niyə? Çünki normal bir qazancdır, rahat bir qazancdır. İşə getmirsən, gücə getmirsən, pulu verirsən, pul gətirirsən. Amma Quran bu əgər mənayəsi olmasaydı Quran-ı Kərimdə yaxud Əhləbeytin kəlamında bu üqəla sirəsi olaraq biz bunu nə edəcəyidi, qəbul edəcəyidi. Amma radd olunub. Əhəlləllahul beyə va harramar riba. Ona görə bu sirəni qoyuruq kənara. Amma mütəxəssisə müraciət etmək sirəsi radd olunmayıb ki, heç təkid də olunub. Yaxşı, təkid ki olundu. Sual budur ki, yaxşı, nəhayət budur ki, təqlid etmək nədir? İcazəlidir. Aradan deyirsən mütləq müftəidins sözünə qulağaçasın. İstəyirsən qulağa ansız etmirsən qulağaçasın bu iddə sualınız. İki cavabı var bunun. 1. Baxın, mütəxəssisə müraciət etmək budur. Mən xəstələnirəm, gedirəm həkimə. Edin, diqqət edin, xəkirəm, tamaşaçılar diqqət etsin. Gedirəm həkimə. Müəyyən bir virusa yoluxmuşam. Həkim mənə bir nüxsə verir. Baxıram, qoyuram kənara, sonra o virusun vasitəsilə ölürəm və yaxud xəstəliyi məğarır, ağırlaşır. Qınaq obyektinə çevrilirəm ya yox cəmatın içində. Qınanıram ya yox. Siz cavab verin zəhmət olmasa. Dalıqala. Bəs əgər əməli etməsəm mütəxəssisin sözünü, həmin siyrəci demişdi ged ondan sonra o məni qınayır. Ki özün özünü addın təhlükəyə. Normal həddə həkimin yazdığı nüxsənsə, əməl etmə mən etməli idim. Adətən də mütəxəssisdən soruşmurlar, çünki onun təxəssüsüdür. İllətində heç adətən soruşmurlar. Gedib 5-10 il oxumaldı ki, başa düşməliydi. O yalnız nüsxə yazır. Birinci cavab budur. Bəs üqəla burada caiz olmağına yox, vacib olmağına hökm edir. Yəni sən mühüm məsələdə getdin, getməlisən mütəxəssis, mütəxəssisin nüsxəsini rəzəpində etmə, əməl etməlisən. Bu birinci cavab. Sözünüz olsa buyurarsınız. Yəni belə bir siirəni rədd etməyi peyğəmbər və əhl-i beyt O da hərəyə ehtiyac olsada islah etməli idi ki, məsələn, ayıb yoxdur, icazəlidir, amma vacib deyil. Bunu demək, mütləq şəkildə sirrə hansı metodda qabağa gedibsə, ona qarşı sakit olub. Bu biz üçün həccətdir. Bu bir cavab. Fərz edirəm ki, Musa müəllimin bu cavabına qanı olmadı, ikinci cavab verirəm. Deyincə, xeyr, bu belə deyil. İslam samha və səhlə dinidir. Asan tutur, belə deyil tamamilə lüzum olsun ikinci bir cavab. Əlbəttə məncə bu cavab kifayətdir amma ikinci cavab verirəm. Fərz edirik ki bu sirə ilə biz hansı qənaətə çatdıq ki caizdir. Yəni həkimin sözü mənə həccətdir. Belə ki əgər həkim mənə bir resept yazarsa mən o reseptin o reseptdə etimad etməklə o dərmanları istifadə edərsə cavab almasan Xəstələnsəm və yaxud ölsəm heç kəs məni deyin. Qınalmayacaq. Yəni normal həkimin sözünə əməl edib. Yəni həkimin söz, sözü mənim üçün həccətdir. Həm muəzzirdir, həm bayaqçı məsələdə münəccizdir. İndi siz münəcciziyyətin qəbul eləmirsiniz. Yəni ki, mən eləməsəm, bəli. Bəli, həm muəzzirdir, həm münəccizdir. Bəli, burada münəcciziyyəti var. Əgər və muəzziriyyəti var. Muəzzirət bu deməkdir ki, etdin öldün, yəni bu, mən bunu real misallarla vururam. Etdin, öldün, heç kəs səni qınamayacaq. Çünki mən mütəxəssisə müraciət etdim. Əksinə, əməl etməsə insan ölsə qınıyacaq. Bu da münəzijiyyət tərəfidir. Yaxşı, bayaqca söhbətdə münəzijiyyət tərəfdində mühazirət tərəfə. Ən azı budur ki, həccət də həccət deyil. Bu həccəti qəbul etdi Peyğəmbər. İndi qəbul etdi ki, sən müctehidə müraciət etsəm, əməlin düzdür. Vacib deyil, ha? Həqiqət düzdür, yaxşı. Düz şoldu. Şey bizim üç şey qarşımızda var. Şəriəti əldə etmək üçün üç, üç variantımız var. Ya müşahidə olmalı, deyin? Ya iqtiaət etməli, ya təqlid. Kim deyəcək təqliddə bir vacib gəlsin? Əgər bir şəxs ki, bilir ki, bəyəq Fəmil müəllimində kəlamı da vardır. İcmal olaraq bizə ilahi hökmlər vacib olub. Bu hökmləri səhihin qeyri-səhihdən araşdırmaq üçün əldə etmək üçün ya müşahidə olmaq lazımdır. Yə təqrird etmək lazımdır ya ehtiyat. Bir kəs ki, ehtiyat etmir, təqrird etmir. Nə etməli? Digər həddə təqrird etməlidir. Kiminsə bu iki cavabın hər hansısına iradı və yoxdur əlavəsi varsa, buyura bilər. Bəli, buyurun. Bismillahir-rahmanir-rahim. Mən də öz növbəmdə hər kəsi salamlayıram. Aleykum salam. Musa müəllimin əvvəla sualına burada mən istəyirəm təkmilləşdirici bir cavab verək ki, o ki Quran-Kərimdə məzəmmət olunur. Əvvəla onlar etiqad məsələlərindədi və kör-körən təqlid idi ki, Quran-Kərim buyurur ki, ata-babalarından siz təqlid etməsin, bütpərəstlərə, müşriklərə, bunlara çatmadıq amma Bəli, bunları bu təqlid bu barədədir. Nə ki məsəl indi təqlid nədir? Bu əvvəla siz keçən cəlisədə bu müfəssəl olaraq bəhs eləmisiniz. Bir də məsələ burdan mən giriş eləmək istəyirəm ki, insana bir müvəhhid baxışla baxmaq lazımdır, bir də qeyri-müvəhhid baxışla. Məsələn, dinsiz bir baxış var, bir də dini baxış var, din çərçivəsində. Biz dini, din daxili bəhs eləyirik, bəhs eləyirik. Ona görə də bəzi məsələləri nəzərə almaq lazımdır ki, biz müsəlman olaraq inancımız budur ki, insanlar mükəlləfdirlər. Mükəlləf və bu dünyadan əlavə etdikləri amellərə görə qiyamət günündə hesabçılıq verməlidilər. İxtiyar özündən. Bunlar indi biz bu amelləri hardan alə gətirməliyik? Necə əməl alə gətirməliyik? Ya özümüz alim olmalıyıq, müctəhid olmalıyıq, ya da ki müstəhidlərə alimlərdir, alimlərin buyruqlarına, fərmoişlərinə dediklarını amal etməli. Əvvəla müstəhid də özündən demir, öz kitab, öz düşüncəsindən, öz fəhmindən demir bunu. Qur'an-ı Kərimdən, rəvayətlərdən, əhləbeytdən gələn hədislərdən bu çıxarışlar, bu nəticəyə gəlir ki, siz bunlara əməl eləyin və bunu əməl elə elədikdən sonra dünya, əgər bunlara əməl etsəz dünyada, qiyamət günündə mənzursuz, üzürlü sayılırsınız. Amin bu qiyamət gününə təsiri var. Bunu təqlidim bu mənanıdır. Bir qrup təəssüflər olsun ki, insanlar məsələn özlərini alim kimi göstərirlər, özlərinin ziyalı kimi göstərirlər, amma e, dinin əsli, həqiqətindən xəbərləri yoxdur. Çünki onların baxışı maddi baxışdır. Onlar dünya kimi maddi fikirləşirlər. Axirət alamlarına sözləri olmadığına yəni. görə bəzi məsələləri siz ortaya irad kimi atırlar ki, siz niyə məsəl müctəhiddən təqlid edirsiniz? Siz niyə müctəhidin sözünə? Əslində o müctəhidin sözünə qulaq asmır. O Allahın peyğəmbərin əhləbayətinin sözünə dolayısı ilə qulaq asır. Bu da əhləbayətin tapşırığı ilə qulaq asır ki, qiyamət günündə üzürlü olsun Allahın yəni. yanında. Tamamilə doğrudur. Təşəkkür edirəm mən Mahir müəllimlə tamamilə yəni bu bir bəyan olaraq məqbuldur. eee qardaşımızın, nəzrimizin buyurduğu. Amma biz təbiq olaraq istəyirik burada bir arqumentləşdirib bəhs edək. Yəni ola bilərsən ki, desinlər ki, bu iddiadır sanki deyirsən ki, müctehidin sözü dolayısı yolla imamətin sözüdür. Biz təbiq olaraq bunu sübuta yetirərik ki, bəli, sizin buyurduğunuz bu cürdür. Ola bilərsən ki, şübhə də olsun. İndi siz buyurduğunuz kimi bəziləri şübhə atırlar. Bəziləri anlamırlar həqiqətən. Və bəzi üçün həqiqətən şübhədir. Yəni biz gənək bunu aydınlaşdıraq ki, bu təqlid məsələsi bir normal bir məsələdir. Yəni qeyri-normal bir şey deyil ki, heç insanlar içində məqbul olmuş bir məsələdir. Və bizim sizin buyurduğunuz kimi din daxili bax baxışımızdan Quran və hədislərdən bunun vacib olmasına da faktla statlarımız da var. Ustadım, mən üzr istəyirəm. Bu birinci sualın e cavabında bunu daha doğrusu mən məqsədim buydu ki, o siratül uqalaçı qeyd elədiz, ağlılı insanların yolu bu mütəxəssislərə müraciətdir. Bu məsələdə demək olar ki, yalnız bu əqli arqument kifayət deyil. Çünki bu müraciət örfdə də var. Onlarda o e, vacib eləmir onların nəzərinə əməl etmək. Ancaq bu arqumentin kənarında İsbat etləsək ki, e, insan mükəlləfdir. İnsanın boynunda bəzi təkliflər var. Məsələn, həkimə müraciət edəndə mənim boynumda bir vəzifə yoxdur, vacib deyil mən ona əməl eləyəm. O baxımdan mən ixtiyar sahibiyəm. Eləmiyədə bilərəm. Xeyl, Ancaq mən, mən bu, indi, bu məsələdə, əsas etdim, üzr istəyirəm, mən indi izah etdim ki, dedim eləyə bilməzsiniz, əməl eləmiyəsiniz. Baş necə buyurursam mən bu, mənim mən həkimin, həkimlərin məsələn bəzi Bəli. sözləri ola bilər, bəzi nəzərləri ola bilər. Mən öz quruluşumla əminəm ki, onun resepti mənə zərəri var. Onun nüsxəsinin mənə zərəri var. Bəli. Bunu demək istəyirəm, mən əməl etməyə də bilərəm. Amma bu məsələdə mənim başqa yolum qalmır. Yəni yalnız bu ə, ağıllı insanların yolu, dəlili kifayətdir. Bunun kənarında biz təklifin də insanın boynunda olmasını sabit etməli bu 2 dənə e, məsələni yanaşı qoyaraq təqlidin vacib olmasını isbat eləməlidir. Əlbəttə mən düşünürəm ki, xey, yəni sizin buyurduğunuz məqbuldur, düzdür. Amma ona ehtiyac olmadan da, yəni mənim bu dediyimdə məsələn Musa müəllim ki, buyurur, kifayət etmir. Mən düşünürəm ki, kifayət edir və izah etdim. Yəni kimin iradə Musa müəllimin sözünə əlavə olaraq mənəm mə, əleyhimə sözünə əleyhin irad varsa buyursun yoxsa təsdiq edirsə təsdiq etsin və kömək etsin mənə mən düşünürəm ki, xeyr baxın budur sirətuloqola bundan ibarətdir ki, əsl mənası ki, məlumdur, yəni biz bir iş sirə gedir, yəni üqələ gedir və o yolun qarşısında məsum suçut edir elədir. Bu dəqiqə özünüz etiraf etdiniz ki, əgər bir nəfər həkimin nüxsəsinə əməl etməsə, xəstələnərsə qınanır. Bu qınamaq nə deməkdir? Yəni Üqəlal deyir ki, sən hakimün nüsxəsinə əməl etməlisən. İndiki siz buyurursunuz ki, mən bilirəm bu səhvdir. Bir nəfər yəqin etsə ki, müştəkiət də səhvdir, haramdır ona bu əməl etsin. Biz zənnidə cumanda təqlid etmək bizə vacib olur bu. Bəl, mən bir sualın o axır hissələrindəçi bunu möhkəmləndirdim. Mütəxəssis ki cürdü də? Biri var e, tam mənada mütəxəssis biz bunu məsumları qəbul edirik. Amma bir də var, elə həkimlərin özü də buna şamil idi və hazırki həkimlərdən hazır və mühəndislərdən. Hazırkı müstəditlər də buna şamil idi. Biz qeyd elədik ki, bu indiki e, bunu da nəzərə alaq ki, müstəditlərin nəzərlərinin arasında fərqli fikirlər Ey, var. Diyor, mən bir də nə buna dostlar sual-cavab ve, versinlər ki, əgər bir nəfər tam mütəxəssis olsa, mütəxəssis öz istəyirəm, bəli, o, o qınanalar, onun ardınca getməsə normal. Mən mühəndis gətirmişəm, bir bina tikirəm mütəxəssis məndə deyir ki, filan qədərində buna siment lazımdır. Filan yerdə tikilməlidir. Bu yerdə tikilməməlidir. Onun mütəxəssisidir. Mən gəldim bir dənə 16 mərtəbə bu yerdə tikdim. 5 gün sonra batdı. Qınanıram yoxsa yox. Buna bir dənə cavab verin. Bəli. Buna dilər sirri o qəlal. Bu tipdə Çünki üqələ tək bu yerdə yoxdur ki, həkim məsələsində də, din məsələsində, dünyəvi məsələsində sirə birdi. Bir ki oldu, bu işlər peyğəmbərin gözünün qarşısında olur. Peyğəmbər sucut edib, dini ayırmayıb bu sirədə, dini ayırmayıb. Təsdiq edib. Bəs mən istəyirəm deyəm ki, hətta vacibdir sadəcə olaraq siz həkimin nüxsəsini cıqra batsanız, məsələn getsəniz o klassik tibbə və yaxud islami tibbə mürəcətsəniz Çünki təklif yoxunuz indi sizin sözü boynunuzda. Vacib sayılmır. Amma vacib örfün zehnində vacibdir. Mən deyirəm ki, nə üçün özbaşına gedib klassik tibbə, o klassik tibb qalıb minil bundan qabağa, 500 il bundan qabağa. Modern tibbə niyə amillər bizə? Ümumi xalqın kütlələrinin arasında qınağdadır bu şəxs. Amma bir qanun deyil sonra şəriət deyil deyə bu vacib kimi səslənmir. Yoxsa biz açsaq sirrənin daxilində sirrə o şəxsi qınıyır. O şəxs ki, hakimin nüsxəsinə, mühəndisin sözünə əməl etmir və zərərin görür. Və əksinə də əməl edir Və zərər çəkir, yenə də üzrü vardır. Mən bunu dedim, siz də buyurursuz, düzdür. Elə bilərəm ki, yəni bu cürdür də. Daha heç ehtiyac yoxdur ki, yəni o birisi varianta daxil olaq ki, təklif var, yoxdur. Mən burada da sadəcə olaraq deyirəm ki, istərsə təklif olsun, olmasın, biz buradan bunu çıxarış edirik. Bəli, buyurun. Hətta tam mütəxəssis olmasa da, bunu çıxırmaq... söhbət gedir, mütəxəhiddən söhbət gedir. Mühəndis ki işin bilir. İndi burada ələmiyət məsələsi var. Bir mühəndis deyir, 16 mərtəbəni burada tikmək olar bir nəfər dey batacaq. Orada əqlə hükm edir ki, o ki ələmdə ona müraciət edəsən. Əgər məhsula o ki ələmdə deyilə müraciət etsən, bina batsa yenə də qınanırsan orada. Ona görə ələmə bu da sirayı qaladı. Bu da sirətulu qaladı. Ona görə deyirlər ki, ələmə hətta dində də ələmə təqlid etmək vacibdir. Bəli. Onda müştərilər biz tam mütəxəssis olaraq hesab etməliyik. Bəli müştəridə tam hazırki dövrdə şübhəsiz, tam mütəxəssis. Heç şübhəsiz tam. İşində o mütəxəssisdir bəli. Ustad siz buyurdunuz ki, yəni normal düşüncəli insanlar, yəni ümumi insanlar adətən ə, o kəs ki, daha çox elimlidir, ona müraciət edirlər. Amma biz ə, yeni fətvalarda görürük ki, ə, o kəs ki, dünyasını dəyişib, hətta elm səviyyəsi yuxarı olsa belə onun ə, təqlidi icazəli deyil. Məsələ aydınlıq gətirərdiniz. Bəli, bu artıq fəqih müəllim bəhsinin yönün dəyişdi. Mən qısa buna cavab verim, sonra keçək məsələnin davamına. Var bu məsələdə mərziyyət təqlidinin şərtlərindən biri budur ki, həyatı olsun. Yəni biri olsun. Ona 2 dənə cavab verirəm. Biri budur ki, əgər biz yadızlı olsa, yox, deməmişəm. Bunu burada bəhs eləməmişəm bunu, başqa yerdə bəhs elədik. Söz vermişdim, bu iclasda bəhs edim bunu, amma qaldı. 2 nəzər var mərziyyət təqlid barəsində. Biri budur ki, mərziyyət təqlid o şəxsdir ki, sən onun fətvasına əməl etməklə təklif sənin öhdənanlarını götürülür. Əgər belə bir müctehid üçün həyatı şərt bilsək, bunun özünə məxsus dəlili vardır. Amma bir nəzərdə budur ki, mərciə təqlid o demək deyil ki, yalnız onun fətvasını əməl etməklə hökmsənin boynuna, vəzifəsinin boynuna gəlir. Xeyr, mərciə təqlidin mənası bundan genişdir. Mərciə təqlid, yəni hal-hazırda şəriət hakimidir. Şərih hac. Hakim-i hakim şəriət. Birincisinin dəlili nədir? Birincisinin dəlili bundan ibarətdir. Ki, buyururlar: Düzdür, əsli Sirətul Üqəladır, düzdür? Sirə Üqəladır. Amma bu Sirə Üqəladını dedi axı nəyin ki rədd etməyiblər. Ciddi rəd görmək kifayət hüccət olmamandır. Gəlib təəkid ediblər. Nə ilə? Qurani Kərimdə Nəfr ayəsi tövbə 122. Və İmam Sadiq əleyhissəlamın, İmam Rıza əleyhissəlamın öz şəjirtlərinə yönəltməkdə bunlardır. Yaxşı. Buyurucu bizim dəllimiz o sirayı qalandı bir qədər məhdudlaşdırıb. Yəni bula, belə buyurmuşdurlar biz. Heç bir yerdə deməyib ki, get filan ölünün yazısına bax, məsələn. Bu qədərdir dəllimiz. Get. Məsələn Əbani ibn Taqlibə müraciət et. Get Zurariyə müraciət et. Get is bəli Zəkəriyyə ibn Adəmə müraciət etdi. Və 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 bizim dəlilimiz bura qədərdir, bu qədərdir və qədri mutəyyəqən deyirlər. Yəqin bildiyimiz qədər ki, əsl budur ki, başqasının sözü digərinə, heç kəsin sözü digərinə hüccət deyil. Belə bir ifadə var. Iş, bəli, işlədim var ki, əş-şəkku fil-hujjiyə yusabik 'adam al-hujjiyə. Yəni şək edirsəm hücciyyətdə, hüccətin şəki zaten bərabərdir. Eyni ədəməhəcciyyətdir. Yəni başqasının sözünün sənin üstünə hakim olmağında əsl budur ki, birinci qayda budur ki, sənə hakim ola bilməz. Hakim olmaq üçün möhkəm dəlillərə ehtiyacımız var. Burada dəlillərimiz nəfrayəsidir, diriyə aittir və Əhləbeytin rəvayətidir, dillərə aittir. İndi Bəli, mümkündür kimsə cavab verə. Mən istəmirəm adına cavab verəm. Əsasən dəlilləri budur. Buyur la hücciyyət məsələsi budur ki, şək yolanda hüccət olmamaqla bərabərdir deyə biz qədr mütəyyəqən, yəni yəqin bildiyimiz qədərina əməl etməliyik. Am bu bir cavab. Mümkündür ki, mənim öz zehnimdə buna cavab var, amma istəmirəm verəm hal-hazırda budur arqument mənim yadımda qalan. Am ikinci baxışdan əsasən mən təkild edirəm məsələyə və cavab verirəm o da bunun da cavabı yoxdur. Obudur ki, şəriət hakimi yəni kimdir? Mərciə təqlid dedikcə ikinci nəzərə əsasən kimdir hakim? Hakim gərəkdir olsun. Hakim gərəkdir olsun. Və təqlid ki biz dəlillərdən istifadə edirik, təqlid etmək lazımdır. Bu hakimə təqlid etmək lazımdır. Hakim hökm verən olmalıdır. Bu qazidir, bu rəhbərdir. Və dəlilimiz də budur ki, bu hakimə təqlid etmək lazımdır. Vəssalam. Bismillahir-Rahmanir-Rahim. Mən də öz növbəmdə sizləri salamlayıram. Salam. Əgər təqrid əqli bir, ağlı insanların yoludsa, bəs nəyə görə təkcə fikri məsələləri təqdir edirik? Niyə görə məsələn etiqadi məsələləri təqdir etmirik? Hə. Halbuki məsəl üçün adi cəmaat, zamad, cəmaatın əksəriyyəti etiqadi mövzular mövzularda gətirilən burhandır, dəlillərdir. Burhan dəlilləridir. Nə vaxt ki vacib bir vücuddur, mümkün ol vücuddur, bunlar bilmirlər. Bəl. Bu bir tərəfdən, başqa bir tərəfdən də baxırıq ki, də adi cəmiatın, cəmiətin əksədiyətidir. Əksədiyəti etiqad məsələləri də təqdir edirlər. Soniyə görə məsələn, dində etiqad məsələləri təqdir etməyə icazə vermirlər. Mən yenə də sadəcə istəyirəm, bu nöqtəni də əlavə edim, söz səçəcəm. Bəli, buyurun. Bismillahir-rahmanir-rahim. Məndə bütün dostları, tamaşaçıları salamlayıram. Biz məlum olduğu kimi beyaxtədi fikri məsələlərdə təqlid var, etiqadı məsələlərdə təqlid yoxdur. Amma bunu qeyd etmək istəyirəm ki, biz etiqadı məsələlərdən biri kimi məadı qəbul etmişik. Amma məadı əqli dəlillərlə isbat etmək də mümkün olmur. Yəni mahiyyət baxımından məadı təqlid vasitəsilə əmanətmişik. Buna da zəhmət olmasa cavab verərsən. Çox gözəl. Təşəkkür edirəm bu dəyərli suallarınıza görə. Buyururlar ki, etiqadı məsələlərdə təqlid yoxdur. Mən bunu əslində söhbətin əvvəlində də bir şübhə kimi qoydum və istəyirdim də ki, bugünkü verilişimizdə ətraflı bu mövzuda danışaq, amma bizə verilən vaxt bu mövzuda məhdud olduğu üçün təəssüflər olsun ki, bu mövzuya daxil ola bilməyəcəyik. İnşallah ümidvarıq konfranslarımın birində bu mövzuda geniş söhbət edək. Amma konkret cavab vermək üçün əgidevi bahsları insanın ideologiyasına və inancına qayıdır. Yəni mən ona yəqin etməliyəm də aqtul qalb deyirlər. Yəni bu qəlbimdə, ürəyimdə bir xatircəmlik hasil olmalıdır ki, bu belədir. Belə ki heç kəs onu məndən deyə ala bilməsin. Buna etiqadı məsələlər belədir. Siz fərz edin ki, mən Əhləbeytə imam olmağına inanıram. İnanmaq nə deməkdir? İnanmaq budur ki, burda artıq şübhə qalmır. Tam nurdur, zülmət yoxdur. Bu inancdır. Təqlid isə zəmnidir, cumandır. Mən ki, müctəhid deyir ki, namazın 4-lə 3-də şəkilləndiyəndə fəbnə aləl əksər 4-cü rəkətə qoy, sonra 2 rəkət məsələn ehtiyat namazı qıl. Macari yəqinim var bu söz düzdür. Xeyr. Hətta yəqinim yoxdur. Sadəcə olaraq həccət deyirlər buna. Müctehidin bəzən özünün də yəqinliyi yoxdur ki, bunun dediyi Allahın əsl hökmü ilə uyğundur. Ona görə də biz Şiələrin içində ictihad və xətaya əqidələri var. Yəni heç vaxt iddia etmirlər ki, mənim dediyim Allahın tam indəllah, yəni yanında olan hökmünə uyğundur. Amma bizə çatan dəlilərə əsasən və elmi qaynaqlara əsasən Allah bizdən sual etməyəcək ki, bu niyə səhv oldu. Çünki normal qaydalar əsasında. Yaxşı, usulində təqlid bu yolla caiz deyil risalanın birinci məsələsidir da. Zəruri zəruri məsələlərindən təqlid caizdir. Niyə təqlid caizdir? Çünki inanca qayıdır. Mən orada müştəəhit mənə desə ki, təqliddir, caiz deyil. Bu mənayıdır ki, əgə, günah etmisən cəhənnəmə aparacaqlar. Yəni kifayət etmir. Üsuli dində gərək mən əqdul qalb tapım. E, yəni inanim 100% inanim. Amma qaldı ki, buyurursunuz ki, çoxları bu işi görür. Çoxları məncə səhv edir bu işi görür. Amma buyurursunuz ki, çoxları e, heç vacib ilvucud bilmir, nədir? Borhanın siddiqin bilmir, nədir? Filan borhan nədir? Lazım deyil bilsin. Mecər Allahı tanımaq üçün siddiqin borhanına ehtiyac var. Allahı tanımaq fitri bir şeydir. Hər kəs gözün açılır bir qədər fikirləşir. Fitri yaddandır Allah. Allahı tapır. Yəni artıq ona borğana ehtiyac yoxdur. Yaxşı. Bəzi məsələlər də sadəcə olaraq onun üçün. Yəni bir sıra şeylə fitridir, yəni çox. Amma şü... nə üçün biz fəlsəfədə və yaxud irfanda bəs? İrfanda öz bir bəh, necə deyirlər, irfan məsələçilər və irfan elmində Allahın necə deyirlər, bir təsəvvürü, o həqiqi varlığı barədə söhbət edirlər. İrfanın mövzusu Allahdır. O qədər xüsusi dəlilləri var. O heçbizə lazım da deyil. Yəni üsulu din kimi ya. Yəni ki lazım deyil. Bəli hava ilə sözü malmı lazımdır tərə mənəvi tərəqqi üçün. Amma bizim bir müsəlman olmaq üçün kifayət, yəni ehtiyac yoxdur. Və fəlsəfədə ki bəzi boruhanlar gətirdilər, onlar da şübhələrə cavab vermək üçündür. Bir sıraları, məsələn, ateistlər gəlir, bunun qabağında kütləvi işqallar qoyur. O boruhanlar bu işqalları dəf etməyi üçündür. Nə buyururdunuz? Bu nəticəyə biz çatırıq ki, bəs Allah Taala deyib peyğəmbərlər göndərib və məsum imamlarımız da deyib məad var. Biz də məhdə eiman etmişik, iman gətirmişik. Sizin sualınızın e, yalın cavabını verməmişəm hələ. Mən onu gətirmək istəyirəm. Siz bir ifadə işlətdiniz orada cənab ustad, buyurdunuz ki, e, müştə hiç yerə salədə yazır caiz deyil. Bu o demək deyil ki, əgər elə sözsüz sizə cəhənnəm aparacaqlar Məlum. və yaxud günah etmiş olursunuz. Burdan biz belə nəticə ala bilərik ki, məhd məsələsində təqlid edirik və burada da təqlid icazəlidir. Yəni bu nəticəni ala bilərik. Xeyr, xeyr, xeyr əsla. Siz ki buyurursunuz Ki, məad məsələsi təqlidlə əsl o və əbədə təqlidi deyil. Məad məsələləri əqli yox əsasən nəqli argumentləri istifadə olunur. Bu təqlid etmək deyil. Yəni məadı biz sadiq olması qət olan Quranla isbat edirik. Əqidəvi məsələlər lüzumən belə deyil ki, əqli olsun. Ola bilsin nəqli olsun, amma yəqinli olsun. Əqidəvi məsələlər yəqinli olmalıdır. Nəinki lüzumən əqli. Məad Əsl məaddən sübut olması əvvəla əqlidir. Sən fərz et ki, heç əqrədə deyil. Lüzumu yoxdur əqli olsun. Nəqlidir, mütəvətir hədislərimiz var, heç hadisə də ehtiyac yoxdur. Qurani-Kərim ayələrinin 1/3 hissəsi, bəlkə 1/4 hissəsi məadddir. O bizim üçün yetər, yəqin də bax. Əgər yəqin tapmasaydıq, məadd sabit olmurdu bizim üçün. Bəli, təşəkkür edirəm, çox sağ ol. Ustad buyurdunuz ki, Allaha tanımağ fitri bir məsələdir. Amma təqlid düzə fitri bir məsələdir. Burada e, nə irad var ki, biz e, fitnəyə Allahı tanımaq məsələsində də təqlid eləməyək. Təqlidi bəzi alimlər buyurub ki, təqlid fitri bir məsələdir. Amma bəzilər də buyurub fitri yox, təriqidir. Məsələn, əlbəttə fitri deyiblər ki, e, bəli, vacib fitridir. Yəni onun vacib olması fitridir. Bəzilər buyurub vacib təriqidir. Yəni ola bilər ki, həqiqətən yenə yəni vücudu fitri olmasın. Yəni Allahın ə, fitri olması kimi olmasın, təqlidən fitri olması. Bu bir. İkincisi də ki, siz fərz edin ki, təqlidlə fitridir. Fitridir amma təqlid bizi nəhayətən nəyə çatdırır? Xahiş edirəm siz cavab verin. Yəqinə çatdırır yoxsa zənnə sizdən istəyəcəm zənnə. Tamam. Etiqad zənnlə olmaz. İn nə zənnə layuq deyilən haqqi şey və baxırıq ki, əksənəcə zə cəmaatın əksəriyyəti yəqin də deyir ki, zəndədir bu etiqad məsələləri. Bəli, etiqadları qüsurludur da. Amma ağalar buyururlar ki, onların inancları. İndi məsələn, bizim bir qolcanənəmiz gedib Allahın əlindən almaq olar? Peyğəmbərin əlindən almaq olar? İmanın on, imaməti onun qəlbindən çıxarmalılar? Yox. O da kifayətdir onun üçün. Artıq yəqinə yetişibdir. O yəqin əlbəttə. Baxın, bu bir dənə mənərifət bəhsi vardır burada. Mərifət bəhsində mütləq biz mən ki deyirəm ki, bəziləri ki məsələn səhv edib bucret ölməmlədilər. Ona görə mən həmişə çağırıram ki, bizim ümumi cəmaatdır. Bu məsələlərdə fundamental yanaşmalıdır. Fundamental öyrənməlidilər. Nəyinki atam deyib mən də deyirəm. Düzdür, hər hansı bir yolla yəqinədirsə, o yəqin onun üçün həccətdir. Amma bu insanın mənərifətini heç vaxt qaldırmır insanın mənərifət üçün olsa əslində, yəni insanın Allah'a mənərifəti az olur. Allahı ocağı var, tanımır. Mümkündür hətta elə şəxsləri müəyyən e, müğalitələrlə şübhəyə də salsınlar. Buyurun. Novruzumuzun əsası təqrid olduğuna görə Bəyax Mahir bəy qardaşımızın e, bir ifadəsinə işarət etmək istəyirəm. Buyurdu ki, müşteətlər də öz sözünü demirlər. Onlar da Allahın, peyğəmbərin və imamların sözünü deyirlər. Burada bir məsələni önə çəkmək istəyirəm. Məlum olduğu kimi Allah'a iman gətirənlər və peyğəmb o, peyğəmbərlərin Allah tərəfindən göndərilməsinə iman edənlər üçündür. Çəçərlədi ke bu məsələ. Məlum olduğu kimi 124 min peyğəmbər bir cəmiyyətdə yaşasaydılar, onların arasında heç bir ixtilaf olmazdı. Olmaz, Amma biz bugünkü günümüzdə deyirik ki, məşhhur peyğəmbərin, Allahın, imamların sözündədir. Amma hal-o-hərdə bunu da müşahidə edirik ki, onların nəzərlərində sayılsız, hesabsız qədər müxtəlif Hı. nəzərlər var, ixtilaflar var. Bunu necə cavablandırmaq olar? Çox fərq Mümkündür, var. Mümkündür iştirakçılarımızın zehnində bu sual formalaşsın. Çox fərq var məsum imamla adil müfti arasında. Yerlə göy qədər fərq var. Biz məsumun barəsində əqidəmiz budur ki, onlar xəta eləməzlər. Yoxsa elə mə məsum imam Sadiq əleyhissəlam öz vaxtında 2 dənə hədis deyirdlər. İxtilaf isteyirlər hökümü, 2 dənə hədis deyirlər, gəlirdilər Peyğəmbərin yanına deyir ki, səndən 2 cür hədis nəql olunur. Hansı düzdür? İmam buyurur, xuzbi əfkahemo. Xuzbi auraehmo. Xuzbi əsdaqehmo. Yəni onlardan ən savadlısına müraciət et. Ola bilsin ki, bizim sözümüzü düz əks edə bilməyib, düz mənasını bilməyib. Müctehidlər ki, biz deyirik ki, imamın naibidir. O deməkdir ki, imamdır. Səhv edə bilər və xüsusi ilə, yəni xət səhv, yəni xata təbidir. İstəyisiniz bir dənə məsələ bizim aramızda bu dəqiqə qoyulur. 7 dənə fikir formalaşır onun barəsində. İstər istəməz müftəhidin o zamanı, o məkanı, o oxuduğu ustadının ona verdiyi təlimi istəyisiniz fətvalarına daxildir. Amma çarəmiz yoxdur qeybət dövründə müftəhidin fətvalarını həyata keçməkdə. Çox sağ olun dostlar, əzizlər, ustadlar. Təşəkkür edirəm iştirakınıza görə. Şübhəsiz bu mövzuda söhbətlər çoxdur və bizim vaxtımız məhduddur, amma eyni zamanda mənim özüm üçün də çox maraqlıdır. Təşəkkür edirəm Hadi TV kollektivinə, əzizlər, burada zəhmət çəkən, xüsus əzizimiz qardaşımız Hadi TV 3 kanalının məsulu və müdürü höcətli İslam Firuz Yaşaroğlu qardaşımıza belə bir təşəbbüsü bizim üçün irəli sürdülər, belə bir tədavi proqramı tədarük gördür. Həm özümüz üçün, həm tamaşaçılarımız üçün inşallah qənaət bəxşdir. Verilişimizin xülasəsi bundan ibarət oldu ki, əlbəttə biz yığa bilmədi deyimolar ki, verilişi bir yerə bir qədər fərqəndə oldu, amma eyni zamanda maraqlı oldu. Təqlid məsələsi əqlib məsələdir. Təqlid məsələsi ayə və hədislər təəkid edir. Adətən təqlid əsasən furuu dinin qeyri-zəruri məsələlərindədir. Usul-i dində adətən təqlid yoxdur və ümumiyyətlə inanc məsələlərində təqlidin mənası yoxdur. Nə üçün? Çünki təqlid etmək zənnə əməl etməkdir. İnanclısa zənn olmamalıdır. Qalbdə o inanc yaşamalıdır. Bütün dostlara təşəkkür edirəm, bütün tamaşaçılara təşəkkür edirəm. Bu gün də bugünkü verilişimizin sonuna çatdıq. Sağ olun, sağlamlıqla qalın. Assalamu alaykum və rahmetullah və bərəkatu.